bir üzvləzzət alır, bir his və duyğu zövq alır, amma bütün varlığın bataqlığına düşür. Yəni ləzzət bərabərdir səadət, heç də belə deyin. Bəli, insan səadət olan yerdə ləzzətlə söhbət açmaq olar. Adətən insanın düşdüyü bataqlıqlar, onun üçün qurulan təllələr önündə bir ləzzət olur. İnsan o ləzzəti duymaq üçün hərəkət edir və gedir düşür bataqlığın içinə. Saadat mövzusu belə deyindir. Bir sözlə insan ləzzəti, emosiya, duyğu vasitəsilə təyin edir. Ləzzət məbzusunu duyğu, emosiya vasitəsilə təyin edir. Amma saadat anlayışı fərqlidir. İnsanın bütün tərəfləri kompleks şəkildə nəzərdən alınır. Ruhani və cismani tərəfləri hər ikinə tərəf nəzarət tutulur.